Dəyərli izləyicilər, Çınar TV-nin efirindən hər kəs xoş görmüşük. Biz bu günləri Şəmkir rayonunun Çınarlı qəsəbəsindəyik və gəlmişik bu ailə ilə öz yardımımızı, az da olsa öz yardımımızı göstərməyə. Atların çəkilməni istəməyən bizim Çınarlı qəsəbənin oğlanları öz yardımlarını göndərdilər. İnşallah Allahın izniyle bu yardım davam edir. Və sağ olun. Xanımın da yollaşıb kəsdirdi, Allah şəfaatını versin. Xərçəkdən olub əməliyyat. Xərçəkdən olub əməliyyat, 14 gündən bir ximi olmalıdır. Yəni, şey, elə çatdıra bilmir. Allahım olsun ki, də körpə uşaq evdə. Nə uşaq of ki, ev işləyə bilmirəm. Elə Allahın, elə onun köməkliyi ilə gedib çıxıb Allahım olsun Bakıda. Əməliyyat olub, həkimlər də sağ olsun. Kəmanasız elədilər, amma dərmanları pul lazımdır dərmanlarına. Sosial yardım almışsınızlar? Sosial yardım alırıq. 470 vatı heç o şıx pulunla uşağın produktunu ödəmir. Nə vaxtdan düzəltir yardım sizə? Fevralda. Amma hal-hazırda bu yoldaşıcı xəstəliyinə görə... Xəstəliyinə görə Allahım da olsun çatdıra bilmirik. Bu ayda alıb elə onun dərmanlarına vermişik. Dərmanı öyündə şey elədiyi ximiya dərmanı 4 smart pul lazımdır, 14 gündəndir dərmanlarına. Dəyərli izləyicilər, bax, biz bura indi gələndə bilmirdik ki, xanımın yoldaşının belə xəstəli var. Biz bundan qabaq gəlmişdik, xeyli vaxt idi. Onda sağlam idi. Onda elə bir problemi yox idi. Allah şəfasını versin, Allah özü kömək olsun. Biz az da olsa bunu göndəriblər, bizim kəhv tutulaması göndərib ki, baş sizə verir. İnşallah Allahın izniyle bu yardım işi inşallah genişlənər, bizim kart hesabımızla yerləşdirəcəyik diyora ki, bu iş həmişə davamlı olsun. Hər həftə kimin nə imkan satırsa, 1 manata, 2 manatdan karta pul vursunlar, gətirək bizə bu ailəyə kömək edək. Başqa sözünüz var mı? Başqa sözüm heç nə, sadəcə yoldaşımın dərmanlarına pulu çatdıra bilmirəm. Bax, sizi izləyirlər. 14 gündən bir 400 manat ximiyasına pul lazımdır. Çünki pisindən də xəstədir. Allah kömək. Sağ olun. Uşaqlarınız da? Uşaqlarım da körpədir. Biri 5 yaşında, biri 3 yaşında. Nə də qov gedib işləyə bilmirəm. İnşallah xalqımız sizə baxılır. Allahın köməkdir, inşallah. İnşallah hər kəs dəstək olar sizə. Sağ olun. Dərmanlara pulu düzələr inşallah, Allahın izniyle. İnşallah. Sağ olun, çox sağ olun. Sağ olun, hələ Bakıya da gedirik. Bakıya da getib gəlmək 14 günləndir. Təkcənə ilə onların yoluna lazımdır. Yəni deyirəm, xalqımıza nə sözünüz varsa deyin, bax sizə işləyirlər. Deməyim odur ki, yoldaşımın 14 günlən bir ximiyasına 4 smart lazımdır. Keyif gəlməkdə rahat bir 100 manata kimi pul lazım olur. Hələ sağ olsunlar ki, millətimizin köməkliyi ilə Allahın da olsun pul yığıb göndəriblər. Dərmanları onların köməkliyi ilə alınıbdır. Allah kömək olsun. İnşallah sizə dəstək olurlar. Azərbaycan xalqı sizə dəstək olar. Sağ olun, Allah kömək olsun. Siz də sağ olun. Thank you.
Daha çox videolardan xəbərdar olmaq üçün Çınar TV kanalına abunə olun və bizi izləməyə davam edin.